bilməyim. Müşahidəçi oturmağa mənim bir halım yoxdur qızdırma üçün deyən. Mənim başıma belə müşahidəçi kimi mənim başıma belə oynaşdılar. Oğlumu bir həftə basdılar 15 tut qalğa. 10 gün olsa 10 dalıca gedib gəlməkdən mən belə xəstə oldum. İndi gəlmişəm. Xanım, sizin görürsünüz. Amma mən çox körüyürəm, mən deyim də. Dəl, polis gəlsin. Çağır polisi. Mən hara səs verməliyəm? Mən Azərbaycan vətəndaşıyam. Hə? Sözü görsün, polis gəlsin, aydınlaşdır. Və sən hara səs verməliyəm? Mən Azərbaycan vətəndaşıyam, mən səs verməliyəm də. Yaşayam, harada, çıxarılarım da, harada gəl yaşayam. Amma mən haqqla bırakmaqsıyam. Qaradağların polis bölməsi. Olar deyilmək, təşəmək. Mərək, yiyib geç, polisə inasından get ot. Hansı məndə məntəqəsində söndür, polisə qeydiyyatda olanlar, hansı məntəqəsində, polisə inasından get ot. Salahiyyətlə qədər otur, varmış arabası. Çağır da, avalan, yoruşlu çağır. Polisi çağır, aydınlaşdır da, qardaş, bana o səhər. Sən daha qaydaları bilməyəndən sonra mən niyəm? Aydınlaşdırın da. 30 ildir mən səs vermirəm. Sən demə bilməmişəm ki, böyük bir saxtakarlıq edirlər. Başımız üstündə evreylər oturur, ermənilər oturur, mən bunu bilməmişəm. Mən evimdən 30 ildir zəhmət çəkdik meydan çıxardılandan sonra mən bilmişəm, bizim başımız üstündə özgə millət oturur. Mənim sözüm keçmir, zəhmət çəkən adamımızla sözü keçmir. Amerikada oturan Kudayna Adıvanı bütün məhkəmələr əlinin içindəsində olmayan adamı saxlayırlar. Onun dərdindən mən başa düşmüşəm ki, biz necə bir cinayət içindəyik. Gəlmişəm ki, bültenimi götürəyim, mənim yerimə müəllimlər saxtakarlıq eləməsinlər. Bax, bunun qabağını almağa gəlmişəm. İndi ona görə də hamı mənə düşmən kimi baxır, ay millət. Mən haqq ədalət tələb edirəm, mənə düşmən baxır bu millət. Gözəl hanım, sənə qədər, gəl, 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 gəl